لله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد دنيا امتحانı ilə ahiret imtihanı arasında olan yani fark həqiqətən insanlar yani dünya imtihanları üçün hazırlaşır və orada veriləcək suallara cavab axtarır. Amma axirət imtihanına gəldikdə isə buna biganə yanaşırlar. İnna ihtimaman nas fi hisabil qiyama sayakunu ihtimaman maqsura ala nafs dun ghayriha. Amma qiyamət günü gəldikdə isə hər bir kəs yəni özü ilə məşğul olacaqdır. Hətta ona ən yaxın kimsə olsa belə ona diqqət yetirməyəcəkdir. Əzizi olsa belə. Hətta l-ənbiya aleyhimussalatu vəssalam. Əl-kullu minhum yəqulu nəfsi nəfsi. Hətta bütün peyğəmbərlər belə onlardan hər biri nəfsim, nəfsim deyəcəkdir. Və deyəcəklər ki, idhəbu ilə qeyri, məndən başqasının yanına gedin, deyəcəklər. Muhammed sallallahu aleyhi və səlləmdən başqa. Yalnız o, insanlar arasında haqq hesab çəkilmək üçün şəfaət edəcəkdir. Hesabın tezləşməsi üçün şəfaəti Muhammed sallallahu aleyhi və səlləm edəcəkdir. O da şəfaətul uzma, yəni böyük şəfaət adlanır. Ata öz evladından soruşmayacaqdır. Yəni, öz evladı haqqında soruşmayacaq. Və lə sahibun ya'rifu sahibə və bir dost, yoldaş öz dostunu tanımayacaqdır. Və hər kəs özü ilə məşğul olacaqdır. Necə ki, Allah-u Teala Əbəsə surəsi 33-37-ci ayələrdə buyurur. Fəidə cəəti s-saxha yəvmə yəfirrul mar'u min əxi və ümmihi və əbi və sahibətihi və bəni. Qiyamət gəldiyi zaman o günü insan öz qardaşından qaçacaqdır. Anasından və atasından qaçacaqdır. Və öz yoldaşından və evladlarından qaçacaqdır. لِكُلِّ امْرِئٍ مِّنْهُمْ يَوْمَ اِذٍ شَأْنٌ يُغْنِي. Və o gün hər kəsi məşğul edəcək bir iş olacaqdır. Yəni, hər kəs öz hayında olacaqdır. Şəfaət hədislərində də gəlmişdir ki, hər bir peyğəmbər deyəcəkdir ki, nəfsi, nəfsi, nəfsim, nəfsim deyəcək. Hətta inna İsa aleyhissalam, hətta İsa aleyhissalam belə deyəcəkdir ki, Lə əsəluhul yəvmə illə nəfsi, lə əsəluhu məryəməlləti vələdətni, mən bugün ondan yalnız öz nəfsimi istəyəcəm. Məni doğan Məryəm, yəni anasını istəməyəcək. Qali İbn Abbas radiyallahu anhümə, İbn Abbas radiyallahu anhümə deyir ki, Ya'rifu ba'duhum ba'da, onlar bir-birlərini tanıyacaqlar, və yətəarafunə beynəhum, aralarında tanışlıq olacaqdır, thummə yəfirru ba'duhum min ba'd, və sonra bir-birlərindən qaçacaqlar. Ma'ariş surəsi 11-15-ci ayələrdə Allah-u Teala buyurur, yubassarunahum yawaddul mujrimu law yaftadi min azabi yawmi idhin bi bani. Onlar bir-birlərinə göstəriləcəklər, yəni bir-birlərini görəcəklər. Və o gün, yəni bir-birlərini tanısa belə günahkar insan istəyəcəkdir ki, əzabdan qurtarmaq üçün yəni öz evladlarını fəda versin. Yəni ya Rab, mənim evladlarımı cəhənnəmə at, tək mən qurtarım. Və sahibətihi və əxi və öz yoldaşını və həmçinin qardaşını fəda vermək istəyəcəkdir. Ya Rab, yoldaşımı da, qardaşımı da cəhənnəmə at, tək mən qurtarım. Və fəsilətihi ləti tu'vi ona sığınacaq verən qəbiləsini. Ya Rab, qəbiləmi də cəhənnəmə at, tək mən qurtarım. Və mən fil ardı cəmiyən thümmə yüncih. Və yer üzərində kim varsa hamısını cəhənnəmə atə ki, mən qurtarım. Kəllə innəhə ləza. Və
Və Allah Teala buyurur, xeyr, o alovlu bir atəşdir. Ey, lən yunciyə əhədun əhədə, yəni heç kəs, heç kəsi o gün qurtara bilməyəcəkdir. Və lən yəhmilə əhədun vizrə əhəd və heç kəs başqasının qiyamət günü günahını daşımayacaqdır. Və idə kənə fi nətəici hisəbi hədil əyyəm, fərəh li əqvamin yadharu alə vücuhim əs-sürur min cərrai və yutliun alə nətəicihim əttayibə kullu mən rav. Əgər bu günlərdə, yəni bu dünyada olan imtihanlarda insan imtihandan keçdiyi zaman, onun nəticələri yaxşı olduğu zaman, yəni onun üzündə sevinç ortaya çıxır. Və hətta onlar o qiymətləri, nəticələri, o gözəl nəticələri hər görənə göstərirlər. Və xilafuhum mən səətum nəticə yarauna qeyrəhum fəzu və hum xəsiru hətta azləmət vücuhuhum. O kəslər ki, artıq yəni imtihandan keçməyiblər, nəticələri pis olub, onlar imtihandan keçənləri, uğur qazananları gördükləri zaman onlar uduzacaqlar və onların üzləri qaralacaqdır. Fəxtəfəu anil anzari li ihmalihim və təfridihim. Onlar gözlərdən, gözlərin gördüyü yerdən qaçacaqlar nəyə görə? Səhlənkarlıqlarına görə. فَإِنَّمَا هُوَ أَعْضَ مِنْ ذَٰلِكَ سَيَحْدُثُ ف۪ي حِسَابِ الْقِيَامِ Görün, dünyada belədirsə, dünyada imtihandan kəsilən insan qaçmaq istəyir. İnsanların qarşısına çıxmaq istəmir. Amma imtihandan keçən insan o gözəl nəticələri hər kəsə göstərmək istəyir. Amma qiyamət günü isə bu imtihan daha dəhşətli olacaqdır. Lakin o gün qaçacaq bir yer yoxdur. سَتَبْيَضُّ وُجُوهٌ مِنْ فَرَحِيَ O gündə həmçinin üzlər sevincindən parlayacaqdır. Və təsvəddü vücuhun min hüznihə və nədəmiyə və həmçinin bəzi üzlər kədərindən və peşmançılığından qaralacaqdır. Necə ki, Allah Teala Əbəsə surəsi 37-42-ci ayələrdə buyurur, vücuhun yəvmə idin musfira o gün bəzi üzlər parlaq olacaqdır. Dahikətun müstəbşira və o üzlər güləcək və sevinc içərisində olacaq. Və vücuhun yəvmə idin aleyhə qabara. O gün bəzi üzləri toz basacaqdır. Tarhaquha qatara. Yəni o üzləri zəlillik bürüyəcəkdir. Ulaikə humul kəfaratul fəcara. Onlar kafirlər və facirlərdir. Və həmçin Allah Teala Qiyamət Sürəsi 22-25-ci ayələrdə buyurur. Vücuhun yəvmə idin nadira. O gün bəzi üzlər parlayacaq. İlə rabbihə nadira. Və o üzlər Rəbbinə baxacaqdır. Və vücuhun yəvmə idin bəsira tədunnu ən yuf'alə bihə fəqira. Və bəzi üzlər isə o gün qaralacaqdır. Amma da yəsəl abdu yəvməl qiyamə. Qiyamət günü insan nə haqqında sorulacaqdır? Əl-hədithu ən hisəbil qiyamə yatul. Yəni, qiyamət gününün hesabı haqqında danışılası olsa bu uzundur. Lənnə əhdəsəhu kəfira, çünki qiyamətin hadisələri çoxdur və onun vaxtı da, zamanı da uzundur və onun dəhşətləri də böyükdür. Həcc surəsi 47-ci ayədə Allah Teala buyurur: "Və innə yəvmən ində rabbikə kəəlfi sənətin mimmə təuddun." Rəbbinin qatında bir gün sizin saydığınız 1000 ilə bərabərdir. Və lənnə hədil əyyəm əyyəm sual və cavab, çünki bu günlər sual və cavab günləri olacaqdır. Fəlnandur fi ba'di mə səyüsəlul abdu anhu fi hisəbil qiyamə. Gəlin, baxaq, qiyamət günü o hesabda insan nələr sorulacaqdır, ona hansı suallar verəcəkdir. Hinəmə yuqafun nəsü lil ardı xüfətən, uratən, qurla. O vaxt ki, qiyamət günü Arasat meydanında ayaq yalın çılpaq, sünnət olunmamış formada duracaqlar. Allah Teala En'am surəsində buyurur: "Və laqad ji'tumuna furada kema xalaqnakum awwal marra." Artıq siz bizim yanımıza gəldiniz tək halda. Necə ki biz sizi ilk əvvəl yaratmışdıq. İlk əvvəl yaratdığımız kimi tək-tək gəldiniz. "Və taraktum ma xawwalnakum marra wara'a zuhurikum" və sizə verdiyimizi isə arxanızda qoyub gəldiniz. Və qalə Teala və həmçə Allah Teala Saffat surəsində buyurur, Vəqifuhum innəhum məsulun, onları saxlayın, onlar sorulacaqlar. Və hünəkə əşyə mimmə yusəlu abdu ənhə, qad nassat aleyhə nususul kitəbi və sünnə və bəzi şeylər vardır ki, buna
Quran və sünnə dəlalət etmişdir ki, onlar haqqında qiyamət günü insan sorulacaqdır. Onlardan birincisi, qiyamət günü insan əməlindən sorulacaqdır. Necə ki, Allah Teala Hicr surəsində buyurur, 92-93-cü ayələrdə, فَوَرَبِّكَ لَنَسْأَلَنَّهُمْ أَجْمَعِينَ عَمَّا كَانُوا يَعْمَلُونَ Sənin Rəbbinə and olsun ki, onların hamısından soruşacaq. Etdikləri haqqında, nə ediblər, etdiyi əməllər haqqında onlardan soruşacaq. Əbu'l-Aliyə deyir ki, يُسْأَلُ الْعِبَادُ كُلُّهُمْ عَنْ خَلَّتَيْنِ يَوْمَ الْقِيَامَةِ Qiyamət günü qullar, yəni insanlar iki xislətdən soruşulacaqlar. Onlardan birincisi, amma kanu ya'budu, nəyə ibadət edirdilər? Və ikincisi, və amma da əcəbul mursəlin, rasullara, göndərilmiş olan rasullara nə cavab verdilər? İbn Abbas radiyallahu anhümədən gələn rəvayətdə deyir ki, لَا يَسْأَلُهُمْ هَلْ عَمِلْتُمْ كَذَا لأنه أعلم بذلك منه ولكن يقول لي ما عملتم كذا وكذا İbn Abbas radiyallahu anh deyir ki, yəni Allah Teala onlardan soruşmayacaqdır ki, yəni siz bunu etdiniz mi? Çünki Allah Teala onları daha yaxşı şəkildə bilir. Lakin onlara verilən sorğu-sual nə üçün belə etdiniz olacaqdır. Və həmçinin ikinci sual isə Yus'alul abdu an salatihi və mada itqanihi laha. İnsan namazı haqqında sorulacaqdır. Namazını necə qılıb? Kəmə rəva Əbu Hüreyrə, Əbu Hüreyrə radiyallahu anh rəvayət etmişdir. Ani Nəbi sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləmdən, Əvvəlu mə yuhasəbun nəsu bihi yəvməl qiyamə min əməlihim əssalə. Yəni, qiyamət günü əməllər içərisində birinci sorulacaq əməl namaz olacaqdır. Qalə yəqulu Rabbuna əzzə və cəllə li mələikətihi və huvə ə'ləm. Allah Teala mələklərinə deyəcəkdir ki, özü daha yaxşı bildiyi halda "Unzuru fi salati abdi atammaha am naqasaha?" Qulumun bəndəmin namazına baxın, onu tamamlayıb yoxsa naqisləşdirib. Fa in kana tammatan kutiba lahu tam. Əgər tam olubsa, tam olaraq yazılacaqdır. Əgər naqis olubsa, deyəcəkdir ki, "Unzuru hal li abdi min tatawwu?" Baxın, qulumun fərzdən əlavə namazları varmı? فَاِنْ كَانَ لَهُ تَطَوُّعُ Əgər nafilə əməlləri, namazları olubsa, قَالَ اَتِمُّ لِعَبْدِ فَرِيضَتَهُ مِنْ تَطَوُّعِهِ Qulumun fərzini nafiləsindən, nafilə namazlarından tamamlayın. ثُمَّ تُؤْخَذُ الْاَعْمَالُ عَلَى ذَٰلِكَ Və sonra digər əməllər bu minvalla sorulacaqdır. Və həmçinin üçüncü insan qiyamət günü həyatından, yaşayışından, bədənindən və əməlin elmindən sorulacaqdır. Və həmçinin malından sorulacaqdır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, لَا تَزُولُ قَدَمَ عَبْدٍ يَوْمَ الْقِيَامَ حَتَّى يُسْأَلَ عَنْ عُمْرِهِ فِي مَا أَفْنَى Yəni, qiyamət günü insan yerindən tərpənməzdən əvvəl ömründən sorulacaqdır. Ömrünü hara sərf edib, hara keçirib. وَعَنْ عِلْمِهِ فِي مَا فَعَلْ Və elmindən sorulacaq. Bildiyinə nə əməl edib. Və an məlihi və həmçinin mal dövlətindən sorulacaqdır. Min eynə iqtəsəbəhu və fīmə ənfəqə hardan qazanıb, hara xərcləyib. Və an cismihi fīmə əblə və həmçinin bədənindən onu hara işlədib, sərf edib. Və həmçinin dördüncü insan sorulacaqdır. Mədə kənə yəsməu fi dünya? Dünyada nə eşidirdi, nəyə qulaq asırdı? Və mədə kənə yubsiru? Nə görür, yəni nəyə baxırdı? Və mədə kənə yəqul və nə deyirdi? Yəni, eşitdiyindən, baxdığından və həmçinin danışdığından sorulacaqdır. İsra surəsi 36-cı ayda Allah Teala buyurur, Və lə təqfu mə leysə ləkə bihi ilm. Bilmədiyin bir işin ardınca düşmə. İnnə səmə vəl basara vəl fuədə kullu ulaikə kənə anhu məsulə. Həqiqətən qulaq, göz və qəlb bunların hər biri etdiklərindən sorulacaqdır. فَمَنْ سَخَّرَ هَذِهِ الْجَوَارِ فِي الْحَرَامِ فَاسْتَمَعَ الْأَغَانِ Əgər bir insan bu əzalarını harama istifadə edərsə, musiqi dinləyərsə, وَنَظَرَ إِلَى مَا لَا يَحِلُّ لَهُ مِنَ النِّسَى və halal olmayan qadınlara baxarsa, وَاسْتَمْتَعَ بِذَٰلِكَ مَادَ سَيَقُولِ رَبِّ الْعَالَمِينَ və bu baxmağı ilə ləzzət alarsa və qiyamət günü aləmlərin Rəbbinə nə deyəcəkdir? حينما يسأله عن سماع الحرام ومشاهدته حرام دين لماك
və harama baxmaq haqqında sorulduğu zaman. Və həmçinin 5-ci, insan qiyamət günü öz rəiyyətindən, əli altında olanlardan sorulacaqdır. Həl əddəl əmənətə fihim və onların əmanətini yerinə yetiribmi, qoruyubmu? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Ələ kullukum ra və bilin və agə olun ki, sizin hər biriniz rəiyyət sahibisiniz. Və kullukum məsulun ən rəiyyətihi və sizin hər biriniz öz rəiyyətindən, əli altında olanlardan sorumludur. Fəl imamul a'zamul ladhi alən nəsi ra, böyük imam, rəhbər bütün insanlardan sorumludur. Və huvə məsulun ən rəiyyəti, öz rəiyyətindən sorumludur. Və raculu ra'in alə əhli beyti və kişi də öz əhli beytində, öz evində, əhli beyt üzərində rəiyyət sahibidir, sorumludur öz rəiyyətindən. Və məratu ra'iyyətun alə beyti zəvcihə və vələdihi və həmçində qadın öz ərinin evində sorumludur, öz evladından sorumludur. Və abdur racul ra'in alə məli seyidi və kişinin nökəri də ağasının malından sorumludur. Ələ fə kullukum ra'in və bilin və agə olun ki, sizin hər biriniz sorumlusunuz öz rəiyyəti haqqında sorğu-sual olunacaqdır. Fə vacibun alə kullu mən istər'ahu Allahu ra'iyyətən ən yüəddiyəl əmənətə fihə. Yəni, rəiyyət sahibi olan hər bir kəsə vacibdir ki, yüklənən əmanəti, üzərinə düşən əmanəti, yəni yerinə yetirsin, o əmanətə xəyanət etməsin və qiyamət günü cavabı hazır olması üçün. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yəni bu veriləcək suallara cavab hazırlamağı əmr etmişdir. Necə ki, Ənəs radiyallahu anhudan gələn hədisdə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Kullukum ra'in və kullukum məsulun an ra'iyyəti. Sizin hər biriniz rəiyyət sahibisiniz və hər biriniz öz rəiyyətindən sorumludur. İlə ənqal fəəiddu lilməsə ilə cavabə və veriləcək suallara cavab hazırlayın. Qalu ya Rasulallah və mə cavabı? Deyirlər ki, ya Rasulallah, onun cavabı nədir? Qalə əməlul bir və deyir ki, xeyrxah yaxşı əməllərdir. Altıncı, səvfə yusəllü ibad ən hədihin ni'am. İnsanlar bu nimətlərdən faydalandığı, istifadə etdiyi bu nimətlərdən sorulacaqdır. Kəmə yusəlunə ən israfihim və eyni zamanda yemək, içmək və həmçinin geyim barəsində olan israf haqqında da sorulacaqlar. Və fi məsəxxaru hədihin ni'am və bu nimətləri hara sərf ediblər. Və həl əddu haqqəl mun'imi subhanə və tealə və bu nimətlərdə Allahın, o nimət verənin haqqını ödəyiblərmi? Allah Teala buyurur, Thumma lətusəlunna yəvmə idin anin na'im və siz sonra qiyamət günü, o günü, o vaxtı nimətlər haqqında sorğu-sual olunacaqsınız. Həsən-ü Basr rahiməullah buyurur ki, nimətlər deyildiyi zaman əl-qada vəl-əşə nahar yeməyi və şam yeməyidir. Və qal Əbu Hüreyrə, Əbu Hüreyrə radiyallahu anh deyir ki, bu ayə nazil olanda ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَ اِذٍ عَنِ النَّعِيمِ sonra siz nimətlər haqqında sorğu-sual olunacaqsınız. Və insanlar deyirlər ki, ya Rasulallah, an eyyi na'imin nussal, hansı nimətlərdən sorulacaq? Və innəmə huvəl əsvədən, yəni bizim yediyimiz əsas iki qara şeydir, yəni su və xurmadır. Vəl əduvu hadir və suyufuna alə əvatiqinə və düşmən hazır gözləyir və bizim qılınclarımız da çiynimizdədir. Qal innə dəlikə səyəkun və deyir ki, bu olacaqdır, yəni nimətlər barəsində soru-sual olacaqdır. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, qalə Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İnnə əvvələ mə yusəlu anhu yəvməl qiyamət, yəni l-abdu minən nəim, yəni qiyamət günü. İnsan nimətlər içərisində ən birinci sorulacaq, ələm nusihə ləkə cisməkə və nuravvikə minəl məil bərid və deyiləcəkdir ki, biz sənin bədənini sağlam etmədikmi, və sənə sərin su içirtmədikmi? Yəni, səni sərin suyla doyurmadıqmı? Yəni, əməllərdən namaz idi, amma nimətlərdən ilk sorulacaq nimət sərin su olacaqdır. Sərin sudan qiyamət günü insan sorulacaqdır. Və an Əbi Əsib, Məvlə Rasulillahi sallallahu aleyhi və səlləm, Əbu Əsib deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Məvlası, Peyğəmbər sallallahu aleyhi və səlləm ənsarlardan birinin bağına girir,
və onunla bərabər Əbu Bəkir və Umar radiyallahu anhuma olur. Fəqal li sahibil hayit və bostan sahibinə deyir ki, ət'imnə busra, bizə yaş xurmadan yedir. Fəcəə sahibul hayit bi'izqin fəvada'ahu və bostan sahibi isə bir budaq gətirir, çoxlu xurma olan və onların qarşısına qoyur. Fəəkələ Rasulullah sallallahu aleyhi və sələm və əshabı və bu xurmadan Peyğəmbər sallallahu aleyhi və sələm və sahabələr yeyirlər. Thumma da'a bima imbari fəşərib. Sonra sərin su gətirdir, tələb edir və ondan içir. Fəqalə lətusəlunnə an hədə yevməl qiyamə və sonra buyurur ki, qiyamət günü bunun haqqında sorulacaqsınız. Fəqalu ya Rasulallah, innənə ləməsulun an hədə yevməl qiyamə və onlar deyirlər ki, ya Rasulallah sallallahu aleyhi ve sellem, biz qiyamət günü bunlar haqqında sorğu sual olunacaq mı? Və deyir ki, bəli. وفي رواية للترمذي عن أبي هريرة أن النبي صلى الله عليه وسلم قال هذا والذي نفسي بيده من النعيم الذي تسألون عنه يوم القيامة ظل بارد ورطة وماء بارد في رواية de gelir ki nefsim elinde olana and olsun ki sizin sorulacağınız nimetler kıyamet günü serin kölge yaş hurma ve serin sudur. والإنسان في هذه الدنيا يحب كثرة المال. Yani insan bu dünyada çoklu mal toplamak istiyor. Ma annaha sababun li tulil hisab. Halbuki çoxlu mal əldə etmək hesabın uzun olmasına səbəbdir. Kama anna qillatal mal wa mata' sabab li sur'atil hisab. Və mal dövlətin az olması isə hesabın daha tez olmasına səbəbdir. Wa hada ma dalla alayhi qawlun nabiy sallallahu alayhi ve sellem. Buna da peyğəmbər sallallahu alayhi ve sellemin sözü dəlalət etmişdir. İsnətən yəkrəhuhuma İbn Adəm. İki şey vardır ki, onların ikisini Adəm övladı xoşlamır. Yəkrəhul məut, ölümü xoşlamır. Vəl məutu xeyrun lil mümini minəl fitnə. Ölüm isə mömin üçün fitnədən daha xeyirlidir. Yəni Adəm övladı ölümü xoşlamır, amma ölüm isə möminə fitnədən daha xeyirlidir. Və yəkrəhu qillətəl məl və o həmçinin malın azlığını xoşlamır. Və qillətul məl əqallu lil hisab, malın azlığı isə hesabın daha az olmasına səbəbdir, yüngül olmasına, asan olmasına səbəbdir. Böyük və kiçik şeylər haqqında insanın sorğu-sual olması, İzə kənət əsilətü hədil əyyəm, əgər bu günlərdə olan, bu günümüzdə olan imtihanlarda verilən suallar, bəlli suallardırsa, və subul icabə aleyhə müyəssərə və həmçinin ona veriləcək suallar da və cavablar da asandırsa, və həmçinin insan bu dünyadakı imtihanda kəsildiyi zaman yenə bir də təkrar edə bilir, əvəzini verə bilir. Fəinnəl ixfa fi hisabil qiyamə. Amma qiyamət günü isə imtihandan insan keçmədiyi zaman bunun əvəzi yoxdur. Və inna əsilətəl qiyamə sətəkun an kulli şeyin sadara minəl abdi fid dünya. Qiyamət günü imtihan insandan çıxan hər bir şeyə görə olacaqdır, böyük və kiçik. İllə ən yətəğəmmədəllahul abdə bir rəhmətihi. Yalnız Allah Teala'nın öz rəhməti altına aldığı kimsələrdən başqa. Və misal sualu abdu anil əmril azim. Sualuhu anil nəbi sallallahu aleyhi və səlləm. Və həmçinin qiyamət günü sorulması ki, Peyğəmbər sallallahu aleyhi və səlləm haqqında o Rəbbinin risalətini çatdırdı mı? Və qaddəllə alə zəlikə qavlu nəbi sallallahu aleyhi və səlləm. Və buna Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü dəlalət etmişdir. Anta tusaluna anni antum tusaluna anni yawm al-qiyama fama antum qailun siz qiyamət günü mənim haqqımda sorulacaqsınız və siz nə deyəcəksiniz qalu nashhadu annaka qad ballaghta wa addayta wa nasaht və sahabələr deyirlər ki biz şahadət veririk ki sən çatdırdın təbliğ etdin və nəsihət etdin və qala bi usbu'ihi sabbaba yəni şahadət barmağını qaldıraraq göyə və sonra insanlara tərəf yönəldir və deyir ki, Allahumma şəhid, Allahum sən şahid ol, Allahum sən şahid ol, üç dəfə bunu təkrarlayır. Və həmçinin kiçik sorulacaq suallardan isə bir rəvayətdə gəlir ki, insan kiçik gördüyü şeylərdən, onlardan biri də öldürdüyü sərçə haqqında, ehtiyacı olmadan öldürdüyü sərçə haqqında da sorulacaqdır. Və buna da yenə hədis dəlalət edir. Mə min insani yaqtul usfura fə mə fəvqaha bi qeyri haqqiha illə sələhullahu əzə və cəllə yevməl qiyamə. Hər hansı bir insan, bir sərçə və yaxud da ondan aşağı bir şeyi öldürərsə, haqsız yerə öldürərsə, qiyamət günü ondan sorulacaqdır.
qiyilə ya Rasulallah və deyilir ki, ya Rasulallah, və mə haqquha, onun haqqı nədir? Qalə haqquha ən yəzbəhəhə fəyəkuləhə. Demək, haqqı odur ki, kəsərək onu yeməsidir. Və lə yaqda rəsə fəyərmi bihə. Yəni, onu başını kəsərək atmamasıdır. Əgər başını kəsərək atırsa və yaxud qopardır. Hətta bəzi rəvayətlərdə gəlir ki, əgər sərçənin başını qopardaraq atarsa, yəni o sərçə qiyamət günü Allaha şikayət edəcəkdir. Yəni, başının qoparıldığına görə. Xovfu sələf minəl hisə və sələflərin isə hesabdan qorxması və sələflərin yolundan idi ki, onlar hesabdan qorxardılar. Onun çoxluğuna görə və həmçinin hər kiçik məsələlərə görə sorulacağına görə və kəsratu məyusəl anhul abdu fihi və lidə kənət mühəsəbətun li anfusim şədidə. Ona görə onlar dünyada ikən qiyamətin hesabından qorunmaq üçün dünyada özlərini hesaba çəkirdilər. Fələm təkunun ni'amun ləti futihət əlihim tamisən alə qulubihim. Dünyadan onlara açılan nimətlər onların qəlblərini bağlamamışdır. Və onlar bu nimətlər səbəbi ilə axirət nimətlərindən qafil qalmamışlar və yaxud da qiyamət gününü unutmamışlar. Əbu Üsmən Ən-Nəhdi rahiməullah deyir ki, Ləmmə futihət coxi dəxələl muslimunə yəmşunə və ta'an fiyə əmfəl cibəl. Coxi deyilən yer fət olunduğu zaman müsəlmanlar ora daxil olur və onlar yeridikləri zaman onların qabağında dağlar qədər yeməklər toplanır. Və qalə rəculi Səlmən, bir kişi Salman radiyallahu anh deyir ki, Ələ təra mə fətəhəllahu aleynə, görmürsəm Allah Teala bizim üçün nələri fəth etdi, nələri bizə bəxş etdi. Salman radiyallahu anh deyir ki, Və mə yu'cibuka mimmə təra, bu gördüyündən sənin xoşuna gələn, səni təəccübləndirən nədir? İlə cəmbi kulli həbbin mimmə təra hisə və hər bir dənin yanında da bir hesab vardır. Əbu Zər radiyallahu anh deyərdi ki, Zud dirhamin əşəddü hisəbə min zi dirham. Yəni, iki dirhəm sahibinin hesabı bir dirhəm sahibinin hesabından daha ağır olacaqdır. Yahya ibn Muaz deyir ki, Əd-dünya lə təədilu cənəhə bə'uda və hu yəsəlük ən cənəhül bə'uda. Dünya ağcaqanadın qanadına bərabər deyildir, halbuki o səndən ağcaqanadın qanadı haqqında da soruşacaqdır. Mən husibə üzzib, yəni kim hesaba çəkilərsə, ona əzab veriləcəkdir. Minəl müvahhidin mən yuqarrar bi zunubi yevməl qiyamə. Qiyamət günü tövhid əhlindən elə kimsələr olacaqdır ki, onlara günahları bildiriləcəkdir. Və o da günahlarını etiraf edəcək, Allah Teala onu bağışlayacaqdır. Onlara əzab verilməyəcəkdir. Necə ki, buna Safvan ibn Muharrizin hədisi dəlalət etmişdir. Qalə beynəmə ənə əmşi ma ibn Umar. Və bir dəfə mən ibn Umar radiyallahu anhümə ilə gəzirdim və o mənim əlimdən tutdu. İz arada rəculun fəqalə keyfə səmiətə Rasulallahı sallallahu aleyhi və səlləmə fin nəcvə fəqalə səmiətü Rasulallahı sallallahu aleyhi və səlləmə yəqul. Və bir kişi ortaya çıxır, peyda olur və soruşur ki, bu gizli danışıq haqqında Peyğəmbər sallallahu aleyhi və səlləmdən nə eşitmisən? Və o da deyir ki, mən eşitmişəm ki, Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur. İnna Allaha yudnil mu'min. Allah Teala mömini yaxınlaşdıracaqdır. Feyada'u aleyhi kenefehu ve yasturuhu və onu yaxınlaşdıraraq örtəcəkdir. Feyaqulu ata'rifu zenbe kaza və ona xatırladacaq ki, sən filan günahı bilirsənmi, xatırlayırsanmı? Ata'rifu zenbe kaza filan günahı bilirsənmi? Və o da deyəcəkdir ki, fəyəqulu nəam ey Rab və deyəcəkdir, bəli, ya Rab, bilirəm. Hətta qarrarahu bidunubihi, nəhayət Allah Teala bütün günahlarını ona xatırlatdıracaqdır. Və ra'a nəfsəhu ənəhu hələk və artıq özünün həlak olduğunu gördüyü zaman Allah Teala deyəcəkdir ki, sətərtuha aleykə fiddunya və ənə əğfiruha ləkəlyum. Bunları dünyada ikən sənə örtdüyüm, heç kəs bilmədi və bugün də mən səni bağışlayıram. Fəyu'ti kitabı həsənətihi və onun həsənət dəftərini, kitabını ona verəcəkdir. Və minən nəsi mən yunaqaş və insanlardan elləri olacaqdır ki, münaqişə olunacaq və sorulacaqdır. Və zəlikəlləzi yu'azzəbidun və o kimsədir ki, günahlarına görə əzaba çəkiləndir. Buna dəlalət edən isə Ayşə anamızdan gələn rəvayətdir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, mən nuqişəl hisəbə uzzib, yəni kim hesaba çəkilərsə, əzab veriləcəkdir. Ona əzab veriləcəkdir. Aşə radiyallahu anhə deyir ki, Əleysə yəqulullahu ta'alə, məgər Allah ta'alə demirmi, fəsəvfə yuhəsəbu hisəbən yəsira, o gün insan yüngül hesaba çəkiləcəkdir.
qala leysə zəlikəl hisab. Yəni Peyğəmbər s.ə.v deyir ki, o hesab deyildir. Vələkin zəlikəl arz. O yüngül hesab nədir? Sadəcə günahların ərz olunmasıdır. Mən nuqişəl hisabə yevməl qiyaməti üzrim. Amma kim yəni sorğusal olunarsa, o ona əzab veriləcəkdir. Və idə kənə fi hisabi hədil əyyəm xasi və rabi. Əgər bu dünyanın sorğusalında, imtihanında uduzan və qazanan varsa, fəxəsaratul hisab qadan əftəh. Amma qiyamət günü sabahın hesabı isə və xüsranı isə, uduzması isə daha şiddətlidir və sabahki uğur isə, nicat tapmaq isə daha böyükdür. Fəl-aqilu mən yəqisu və cüllun nəsi və qalaquhum vəcələn nəsi və qalaquhum min əsilət hesabı hədil əyyəm aləl vəcəlil azam. Və ağıllı insan o kimsədir ki, insanların bugünkü narahatçılığını, bugünkü qorxusunu o böyük qorxu ilə, o böyük narahatçılıqla müqayisə edəndir. Yəni o gün baş verdiyi zaman. Və mən fəalə zəlifə qadəu lil ciddi vəl iştəl. Əgər kim belə edərsə, belə müqayisə edərsə, sözsüz ki, bu onu ibadətdə ciddi olmağa, çalışmağa, xeyir əməllərə tələsməyə yönəldir və həmçinin vaxt keçməzdən əvvəl ömürdən faydalanmağa yönəldir. Fəkəmə ənnə mən cəddə və iştəhədə xilələ hədil am, səyəcni səmaratə cəddihi və təabəhu hədil əyyəm. Və kim, yəni bu günlər ərzində, bu illər ərzində çalışarsa, sözsüz ki, o çalışmasının bəhrəsini və o günlərin yorğunluğunun səmərəsini dərəcəkdir. Və mən dayya və farrata səyəcudu dəlikə fin nəticə, amma kim zay edərsə, səhlənkarlıq edərsə, vaxtını boş-boşuna keçirərsə, o bunun pis nəticəsi ilə qarşılaşacaqdır və səufə yəndəm sonra peşman olacaqdır. Fə kəzəlikə hisabul qiyamə əşəd və həmçinin qiyamətin hesabı daha şiddətlidir və o günün peşmançılığı daha böyükdür. Fə və səyəndəmul muhsinun alə ən ləm yezlədu ihsənə. Qiyamət günü hətta yaxşı insanlar, muhsinlər də peşman olacaqlar. Muhsinlərin peşmançılığı ona görədir ki, onlar yaxşı əməllərini daha çox etmədiklərinə görə, artırmadıqlarına görə, amma səhlənkar insanlar isə səhlənkarlıqlarına görə peşman olacaqlar. Ləsiyyəmə ənnəu leysər hünəkə fursa uxra və xüsusilə də o gün artıq əvəz etmək üçün başqa bir fürsət olmayacaqdır və ötəni geri qaytarmaq üçün başqa fürsət olmayacaq. Necə ki, dünyada var, fürsət var. İnsan bu dünyada kəsiləndə yenə imtihanı təkrarlaya bilir. Amma o gün isə təkrar olmayacaqdır. Və tilkəl müqarana beynəl imtihanəyni və bu iki müqayisə, yəni dünya imtihanı ilə ahirət imtihanı arasında olan bu müqayisə, insanın müqayisə etməsi, ölçməsi, diri qəlb sahibini daima özünü mühasibə etməyə, nəfsini hesaba çəkməyə yönəldir, xeyir əmələ onu rəğbətləndirir ki, qiyamət günü uğur qazananlardan olsun. Və Allah Taala-dan istəyirik ki, hər birimizi razı qaldığı, sevdiyi sözlərə, əməllərə və niyyətlərə müvəffəq etsin və bizi ibadətdə işlətsin. Və sallallahu aleyhi və aləhi və səlləm.